Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Gənc Tamaşaçılar Teatrının aparıcı aktyorlarından biri əməkdar artist Novel Vəliyev vəzifəyə təyin olunub. News 24 Azlentaza istinadla xəbər verir ki, o bundan sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət İnstitutunun Sabah mərkəzinə rəhbərlik edəcək. Qabaqcıl təhsil işçisi adını daşıyan Novel Vəliyev sözü gedən universitetdə uzun illərdir pedaqoq kimi də fəaliyyət göstərir.